Bismillahir-Rahmanir-Rahim. Mərhəmətli və rəhimli Allahım adıyla. Hörmətli izləyicilər, uca Allahın göndərdiyi peyğəmbərlərin nəsil şəcərasının necə olması, hansı peyğəmbərin kimin nəslindən olması hamımızı maraqlandıran məsələlərdəndir. Xüsusilə də son peyğəmbərlərin hansı zamanda və hansı coğrafi məkanlarda yaşaması tarixə bəllidir. Həmçinin bəzi peyğəmbərlərin ömrünün nə qədər olması da Quran ayələri və səhih hədislər ilə bizə məlumdur. Peyğəmbərlər arasında olan dövrlər barəsində Quran və sünnədə bəzi xəbərlər keçməkdədir. Məsələn, Adəmlə Nuhun arasında 1000 ilin olması, Nuhla İbrahimin arasında yenə 1000 ilin olması İbrahim və Musa peyğəmbər arasında 700 ilin olması, Musa ilə İsa arasında 1500 ilin olması, İsa ilə Məhəmməd peyğəmbərlərin arasında isə 600 ilin olması qeyd edilir. İsa peyğəmbər ilə Məhəmməd peyğəmbərin arasında isə heç bir peyğəmbər olmamışdır. Allahın salamı, salavatı və bərəkəti bütün peyğəmbərlərin üzərinə olsun. Bu video çarxımızda sizlərə peyğəmbərlərin nəsil şəcərasını təqdim edirik. Bu şəcəriyə baxmaqla hansı peyğəmbərin, hansı peyğəmbərin nəsləndər olmasını və təqribən hansı dövrdə yaşamasını anlamaq mümkündür. Video çarxımızı sona qədər izləyin ki, bütün peyğəmbərlərin göndərilməsində olan əsas ortaq qayəni, buca Allahın onları göndərməkdə ali məqsədini birgə öyrənək. İlk insan və ilk peyğəmbər Adəm alayhissalam İlk insan olan Adəm peyğəmbər haqqında kanalımızda 2 hissədən ibarət olan möhtəşəm video çəkilişimiz var. Onun və həyat yoldaşı Havvanın yaradılışı, İblisin düşmənçiliyi, cənnətdən çıxarılmaları, yer üzünə enmələri, övladların dünyaya gəlməsi və çoxalması kimi məsələləri orada danışmışıq. Adəm peyğəmbərin Quranda adları kəsən övladlarından Qabil və Habil zikr olunurlar. Lakin onlar peyğəmbər olmamışlar. Qeyd edək ki, videoda gördüyünüz boz çərçivədəki adlar peyğəmbər olmayanların adlarıdır. Yaşıl çərçivələrdə olanlar peyğəmbərlərdir. Bəzi rəvayətlər Şiz adlı peyğəmbəri zikr edir. Lakin bu rəvayətlərin səhihliyi öz təsdiqini tapmamışdır. İdris peyğəmbər də bəzi tarixçilərə görə nöqtən qabaq olmuşdur. Lakin bu məlumat da Nisalar surəsinin 163-cü ayəsinin zahirî mənasına zidddir. Bucu Allah bu ayədə buyurur: Biz Nuhə və ondan sonrakı peyğəmbərlərə vəhy etdiyimiz kimi, sənə də vəhy etdik. İnsanlara göndərilən ilk elçi, yəni peyğəmbər Nuh peyğəmbərdir. O həmçinin beş ulun əzm, yəni ən böyük səbir və iradə sahibi olan elçilərdən biridir. Videoda ulul azm peygamberləri göy çərçivədə qeyd etmişik. Nuh min ilə yaxın öz qəbməni islama, yəni tək olan Allah'a ibadət etməyə çağırılmışdır. Ömrü İsa daha uzun olmuşdur. Nuh peyğəmbərin bizə 4 oğlunun adı məlum olmuşdur. Onlar Kənan, Yafiz, Ham və Samdır. Samın nəslindən Salih və Hud peyğəmbər gəlmişlər. Qeyd edək ki, biz burada oğul ata qrafiki yox, qısa olaraq nəsil şəcərasını göstəririk. Yəni gördüyünüz adlar arasında bir neçə nəsil ola bilər. Hudun nəslindən Faliç və Azər gəlmişdir ki, peyğəmbərlərin atası, Allahın sevimli dostu, beş ulul əzm, yəni ən böyük səbir və iradə sahibi olan peyğəmbərlərdən olan İbrahim peyğəmbər onun oğludur. Onunla eyni dövrdə isə Azərin digər oğlu Haranın oğlu Lut peyğəmbər yaşamış və xalqını etdiyi çirkin əməlləri tərk etməyə çağırmışdır. Deməli, Lut İbrahimin qardaşı oğlu olmuşdur. Bir daha qeyd edək ki, videoda gördüyünüz boz çərçivədəki adlar peyğəmbər olmayanların adlarıdır. Deməli, Falic, Azər və Haran peyğəmbər olmamışlar. İbrahimin övladlarından olan İsmail, İshaq və Midyan peyğəmbərlər sülaləsini davam etdirmişlər. Midyan nəsindən Şuay peyğəmbər, İsmailin nəsindən də cəmi 1 peyğəmbər. Digər bütün peyğəmbərlər isə İshaqın nəsindən gəlmişlər. İshaqın iki oğlu El-Ays və İsrail adı ilə məşhur olan Yaqub olmuşdur. Əyyub və Zülkifl Əlaysın nəsdən gəlmişdir. Yaqub peyğəmbərin 12 övladı olmuş. Onlardan Lavib, Binyamin, Yəhuza və Yusuf peyğəmbər olmuşdur. Lavinin nəsdindən doğma qardaşlar olan Harun və ən böyük səbir və iradə sahibi, Allahın birbaşa danışdırdığı Musa peyğəmbər gəlmishdir. Onlarla eyni dövrdə Xıdır peyğəmbər yaşamışdır. Lakin onun nəsil necabəti barəsində bir məlumat əraz gəlməmişik. İlyas peyğəmbər də Harunun oğlu Əliyazarın nəsindəndir. Qaydaq Yaqub peyğəmbərin övladlarına. Binyaminin nəsindən Yunus peyğəmbər gəlmishdir. Yusufun övladlarından olan İfraimin 2 övladı olmuşdur. Yeri peyğəmbər olmayan Nun, digər isə Əliəsə peyğəmbər olmuşdur. Quranda Kehf surəsində Musa ilə səfərə çıxan canın oğlan Yuşa peyğəmbər isə Nunun övladıdır. Yenə qeyd etdiyim Yaqub peyğəmbərin övladlarına. Oğlu Yahuzanın nəsindən Davud peyğəmbər, onun oğlu Süleyman da bildiyimiz möhtəram peyğəmbərlərdəndir. Süleymanın 2 oğlu Rahbam və Rahim olmuşdur ki, Zəkəriyyə peyğəmbər Rahimin nəslindəndir. Yahya peyğəmbər isə Zəkəriyyanın doğmacı oğludur. Rahbamın nəslindən olan İmran, anamız Məryəmin atasıdır. Məryəm isə ulul əzm, yəni ən böyük səbir və iradə sahibi, insanlarla beşikdə danışan İsa peyğəmbərin anasıdır. Allahın salamı xeyri və bərəkəti onların və digər peyğəmbərlərin üzərinə olsun. Az öncə qeyd etdiyimiz kimi, İbrahim peyğəmbərin oğlu İsmailin nəsindən cəmi 1 peyğəmbər olmuş. O da peyğəmbərlərin və elçilərin ən xeyrilisi, ulul azm, yəni ən böyük səbir və iradə sahibi Məhəmməd ibn Əbdullahdır. Ona və ailəsinə Allahın salavatı və salamı olsun. Onun nəsil şəcəradəsi və Əhləbeytə haqqında Aylı video çaxdı danışmaq olar. Əgər bu formatda video çax sizə maraqlı gəldisə, videomuzu bəyənin və şərhlərdə bu haqqda yazın ki, biz də yeni video çaxı həvəslə sizin üçün hazırlayaq. Sonda isə hörmətli izləyicilər, bilməliyik ki, bunlar yalnız bizə adları bəlli olan peyğəmbərlərdir. Həqiqətdə isə bəşərə göndərilən peyğəmbərlərin sayı 124 mindir. Onların 315-i elçi, yəni rəsul olmuşlar. Uca Allah müxtəlif zamanlarda, müxtəlif məkanlara, fərqli xalqlara peyğəmbərlər göndərmiş. Onlar da göndərilən xalqın dilində danışmış. Onlara yalnız tək olan Allah'a ibadət etməyə və ona duada, ibadətdə heç bir şeyi şərik qoşmamağa çağırılmışlar. Uca Allah Quran-ı Kərimdə buyurur ki: "Biz hər bir elçini ancaq öz xalqının dilində danışan göndərdik ki, haqqı onlara bəyan etsinlər. İbrahim surəsi 4-cü ayə. Digər bir ayədə buyurur ki: Biz hər ümmətə Allah'a ibadət edin, tağutdan uzaq olun deyə elçi göndərdik. Nəhl surəsi 36-cı ayə. Sonuncu peyğəmbər Məhəmməd sallallahu alayhi və sallam bütün xalqlara göndərilmiş son peyğəmbərdir. Uca Allah buyurur: Biz səni bütün insanlara müjdə verən və xəbərdarlıq edən bir peyğəmbər kimi göndərdik. Lakin insanların çoxu bunu bilmir. Seba surəsi 28-ci ayə. Başqa bir ayədə isə uca Allah buyurur ki: "Səni də آلəmlərə ancaq bir rəhmət olaraq göndərdik." Əl-Ənbiya surəsi 107-ci ayə. Video çarkı sona qədər izlədiyiniz üçün sizə təşəkkür edirik. Bütün xalqımızı peyğəmbərlərin gəlmə qəyyəsi olan tövhidə, yəni Allahı ibadətdə təkleşdirməyə və saf əqidəyə, yəni peyğəmbərimizin, ona Allahın salavatı və salamı olsun, saf sünnəsinə çağırırıq. Allah xalqımızı bütün şərlərdən, bədalardan qorusun. Amin.